Tamam, bugünkü videoda Namık El Eski Arab'ın Bursa Spor posterini nece hazırlamış ama onu göstereceğim. İlk önce Pixar'da açırıq. Burada keyfiyyatlı şeklimizi götürəcəyik, ən birinci. Üzərini qara fonla bəzəyirik. Yəni qara fon edirik, arxa fonu. Daha sonra abstrakt effektleri əlavə edirik. Kesin səfərki videoda göstermiştim. Abstrakt effektler, məsələn bu xətlər olacaq. Biz də bunu tərsini çeviririk. Tərsini çevirdikdən sonra kopyalayırıq. Birisini de onun altına ilave edeceğiz. Ilave ettikten sonra çıxırıq. Burada paint'e gəlirik. Qarafon götürürük. Qarafon götürdükdən sonra başlayırıq bunu kvadratlaşdırmağa. Məsələn bu buraya kimi gəlir. Buradan da götürək biraz. Buradan da götürdükdən sonra biraz da belənci götürək. Bunu da götürdükdən sonra biraz buranı da kəsək. Və buranı da kəsək. Sonra bir də düz xətlər əlavə edəcəyik. Soldan sağa doğru. Yəni bunu tam belənci ayırıb. Bunu 4'te 1'e kadar bazalaşdıraq ki, bize mani olmasın. Bunu böyüttükdən sonra getirir bura. Ekran edirik ki, bize maniyesini çok da öğretmesem de altını görə bilək. Bunu da belənsə etdikdən sonra bir qara fon götürürük. Qara fon götürürük. Ən birinci bu hissəni silirik, şəkildə əlavə elədiyimiz sonuncu şəkildə bu hissəni silirik. Sildikdən sonra qara fon götürüb, tam əyirib, diagonal şəkildə əyirdikdən sonra ölçüm belə dar uzun edib bu hissəyə əlavə edirik. Daha sonra gəlirik rənglərə, rənglərdən istifadə edəcəyik. Burada yox. Buradakı məsələn yaşıl rəng, yaşıl qırmızı, Bursa Spor rənglərdir də. Bunlardan əlavə edəcəyik. Yaşıl rəng etdikdən sonra burada solar seçirik. Daha sonra qırmızını əlavə edirik. Bunu da dar uzun edib. Yəni, hər xəttə görə uyğunlaşdırırıq. Bunu əlavə edib bütün xəttlərə. Daha sonra silmək moduna girib. Buradan ehtiyatla silirik ki, yuxarıdakı hissəyə dəyməsin. Şimdi bu hissəsi hazırdır. İndi keçirik arxa fona bu şəkil əlavə edəcəyik. Bunu da buraya əlavə etdikdən sonra keçirik effektlərə, burada artistik effektlərə gəlib. Poligon seçirik.
Yuxarıdakını tam çoxaldıb aşağıdakını da biraz sol tərəfə seçirik. Daha sonra Namiq Əsgərovun şəklini, başının kəsilmiş şəklini əlavə edirik. Google-dan tapa bilərsiniz ya da başqa şəkildə qoya bilərsiniz yerinə. Məndə hazır şəkli var. Ona görə də başqa heçsinə əlavə etməyəcəm. Boğaz səsini kəsirik, biraz yaxşılaşdırırıq. Bu isə hazırdır. Demək, yenidən gəlirik. Fonto proqramını açırıq burada. Fonto proqramını açdıqda biz bir dənə qara fon götürüb onun üzərində burada Bursa Spor yazırıq. Ən aşağıdakı yazı. Bursa Spor yazdıqdan sonra demək bunu yaşıl rəng götürək. Yaşıl rəng götürürük. Bunun kənarlarını da yaşıl rəng götürürük. Bir qat əlavə edirik, elə bil ki, bunu tam böyütdükdən sonra ortada seçirik. Daha sonra yenidən Bursa Spor yazırıq. Bu Bursa Sporda özü qarı olur və strokdakı ağ olur, yəni ağ kant götürdük burdan. Burada ölçüsünə baxırıq 83, bunu da 83 edirik ki, öz problemi yaratmasın. Daha sonra yaddaşda saxladıqdan sonra gəlirik PixArt proqramını açırıq. İkisini də ekran eləyib bunları kəsirik. Demək genişliyinə eninə əl dəymirik. Uzunluğuna əl dəymirik. Ancaq bir dənə aşağıdan yuxarıdan götürüb kəsirik ki ölçüsü də problem yaratmasın. Daha sonra Bursa Spor sözünü böyüdürük, belə tam ortadan götürüb böyüdürük. Sonradakı kantı götürürük. Kantı böyütdükdən sonra və 16 düşəcək şəkildə yerləşdiririk. Bugünkü işimiz bu qədər. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.